Salam əziz izləyicilər və Fikirli kanal takipçiləri. Bugün sizlərin qarşısında yenə Temu videosu ilə qarşınızdayım. Yəni maraqlı bir kontent hazırlamışam dostlar. Bugün sizlərə Temudan 20%, 30% endirim kodları necə almaq olar və aldığımız məhsulların qiymətini necə aşağı salmaq olar, bunun haqqında bir video hazırladım dostlar. Ümid edirəm ki, bu video sizlər üçün faydalı olar dostlar. Dostlar, çox uzatmadan keçmişəm Temu səhifəmizə. Yəni bunu telefondan da eləyə bilərsiniz və yaxud da Qamterdən də eləyə bilərsiniz. Məhz burada demək istədiyim, bu profilinizə daxil olursunuz dostlar. Profilə daxil olduqda burada kuponlar və təkliflər bölməsi var. Mən də bundan əvvəl belə bir 20% endirim kuponu almışam. Yəni hər hansı bir məhsulu aldıqda 20% sizlərə endirim verir. Bu hamıda olmaya bilər və bəzi hallarda bəzi istifadəçilərdə olmur dostlar və bugün bu videoda sizlərə bu endirim kodunu necə almaq olar, bunun haqqında sizlərə məlumat verəcəm. Mən burada bir ədəd almışam. Bunu burada kullan dedikdə dostlar, hər hansı bir məhsul aldıqda və yaxud da bu bir tablet ola bilər dostlar, fərqi yoxdur. Buradan axtarış eləyirsiniz. Misal üçün, bunu burada baxın, gördüyünüz kimi bu məhsula daxil oluram dostlar. Köhnə qiyməti 95 manatdır. Bu 95 manatdan mənə endirim kuponu istifadə etdiyimə görə 76 manata verir dostlar. Bunu burada bugün necə edirik və bunu necə bu endirim kuponlarını almaq olar, bunlar haqqında sizlərə məlumat verəcəm dostlar. Bəyəm başqa bir məhsula baxaq. Misal üçün bunun qiyməti 129 manatdır. 129 manatlıq bir məhsulu baxın, promosiyon uygulamadan öncə 146 manat dostlar. 146 manat qiyməti var. Təxmini bizə 103 manata başa gəlir dostlar. Bunu səbətə əlavə etdikdə baxın, gördüyünüz kimi 103 manat bizə endirim var. Yəni 42% öz məhsul endirimidir və 20% istifadə etdiyimizə görə bizə bu 103 manata gəlir dostlar. Baxın, kupon 25 manat endirim eləyir. Yəni az bir şey deyil. Bu endirim kodlarını biz necə alırıq? Dostlar, burada dəstək bölməsi var. Dəstək bölməsinə daxil olursunuz. Yəni Temunun dəstək bölməsinə daxil olursunuz. Biraz aşağı indikdə, yəni mən burada Qamterdən göstərirəm. Telefonda da demək olar eynidir dostlar. Burada bizə ulaşın, yəni Temuya yazın bölməsi var. Bura bir kərə klik edirik dostlar. Bunu biraz bir tərəfə çəkim. Baxın, gördüyünüz kimi burada belə bir bölmə gəlir dostlar. Yəni canlı yazmaq üçün. Mən burada daha bundan əvvəlki yazılarımda bunlardan endirim kuponu almışam. Hətta bu endirim kuponlardan vaxtı bitdikdə belə yenidən almaq olur. Yəni mən yoxlamışam. Gəlirsiniz burada dostlar, türkcə yazmanız tövsiyə olunur. Azərbaycan dilində yaza bilərsiniz. Əsas mən yoxlamamışam, türkcə yazmışam. Siz burada türkcə yaza bilərsiniz. Bu şəkildə yazıram. Biraz gözləyirik. İyi günlər, sizi Temu Müştəri Xidmətləri Mərkəzindən davam etməkdə mutluluq duyuyorum. Kontrolümüz doğrultusunda şu anda kullanılmamış və sürəsi keçmiş bir kuponu olduğunu gördük. Yəni sizdə burada dostlar 20% endirim kuponu olmayacaq. Bunu birazdan telefonda da göstərəcəm. Yəni endirim kuponu olmayan bir telefonda canlı sizə alıb göstərəcəm. Sadəcə burada mən aldığıma görə məndə burada sürəsi keçməmiş bir dənə var. Tamam, lütfən təkrar göndərin bölməsini seçirəm. Baxaq görüm yenidən verəcəkmi mənə. Baxın, sizin üçün başarılı yenidən bir kupon oluşdurdu. Bu kuponu birazdan kuponlar və təkliflər sayfasında aşağıdakı butona tıklayıb bula bilirsiniz dostlar. Təzədən bu səhifəni bağlayıram dostlar. Gəlirəm burada öz profilimə. Profilimə gəldikdən sonra burada kuponlar və təkliflər bölməsi var dostlar. Artıq bura daxil olduqda baxın, gördüyünüz kimi Temu Müştəri Mərkəzi tərəfindən düzənlənmişdir. Yəni bu kuponu mənim üçün aktiv eləyir. Harcama at limiti adı bağlı deyil, ancaq minimum sifariş tutarı hala keçərli 34 manat ilə sınırlı. Yəni minimum 34 manatlıq sifariş verirsiniz. Mən burada bundan əvvəlki kuponlarımda 25 manatlıq, yəni hər 120 manatlıq bir məhsul aldı 25. Yəni ən yaxşısı budur dostlar. Nə məhsul alırsınız alın, 20% endirim eləyir. Yəni çox sadə bir şəkildə gəlirsiniz buradan profil bölməsinə.
dəstək bölməsinə baxın, burada gördüyünüz dəstək bölməsi var. Dəstək bölməsinə gəlirsiniz. Buradan bizə ulaşın bölməsinə daxil olursunuz. Yəni burada canlı dəstək də var. Onları da yaza bilərsiniz, amma birbaşa özü də verir. Temunun belə deyək dostlar, bu robot cavab verən müştəri xidmətidir, yəni müştəri dəstəyidir. Burada birbaşa bana 20% indirim kuponu verin. Bu şəkildə də yaza bilərsiniz dostlar. Telefonda da göstərəcəm bunu dostlar. Yəni bu mən kompüterdə göstərdim. Bunu telefonda bacarmayanlar ola bilər. İndi gəlin keçək telefonumuza. Bunu telefonda necə edirik? Bunu sizlər üçün göstərək dostlar. Dostlar, keçdik telefonumuza. İndi telefondan bunu necə ala bilərik? Onu sizlərə göstərim. Yəni heç olmayan telefondan təzə bir telefondan göstərirəm. Burada profil bölməsinə daxil oluram. Baxın, gördüyünüz kimi kuponlar və təkliflər 0. Yəni məndə kupon yoxdur. Bu profil bölməsinə daxil olduqda burada gördüyünüz kimi dəstək bölməsi var. Gördüyünüz kimi baxın, dəstək bölməsi. Həmən o ayarlar bölməsinin yanında dəstək bölməsinə klik eləyirəm. Dəstək bölməsinə klik etdikdən sonra burada ən aşağı enib burada bizə ulaşın bölməsi var dostlar. Bu bölməyə yenidən klik eləyirəm. Klik etdikdən sonra bu şəkildə ekran gəlir. Burada yeni həmişəki kimi yazıram dostlar. 20% endirim kuponu almağı yazıram. Başqa kuponlar da verə bilir dostlar. Yəni fərqli kuponlar var. Hansı ki 100 manat alışda 20 manat endirim və yaxud da 140 manat alışda 30 manat. Mən burada 20% göstərmək istəyirəm. Bu şəkildə yazdıqda burada da həmin bu telefonda da almışam deyə mənə yazır ki, kontrolumuz doğrultusunda sürəsiz keçmiş kullanılmamış və minimum alış-veriş şartı olan 20% indirim kuponunuz olduğunu gördük. Burada bu şəkildə bunun təkrar aktiv. Əgər ola bilər ki, sizdə bu aktiv də olmaya bilər. Dostlar, qeyd edeyim ki, bəzi istifadəçilərə verməyə bilər, yəni kuponu verməyə bilər. Baxın, gördüyünüz kimi məndə avtomatik olaraq kupon və təklif aktiv oldu. Baxın, yəni bayaq 0 şəklində göstərirdi, kuponum yox idi. Amma bu şəkildə mən canlı dəstəyə yazdıqda, baxın, Temu müştəri mərkəzi tərəfindən düzənlənmişdi, 20% kupon verdi. Minimum harcama tutarı 34%. Yəni fərqli kuponlar da var, yazıb yoxlaya bilərsiniz. Yəni yəni fərqli kupon təklif et deyərək yaza da bilərsiniz. Mən 20% almışam. Burada kullan dedikdə, bu avtomatik səbətə əlavə etdikdə hansısa məhsulu dostlar, onu üzərindən 20% çıxır. Amma yəni burada misal üçün bu məhsulu seçirəm. Daxil olan məhsulun üzərinə. Baxaq görün bunun köhnə qiymət nə qədərdir. Baxın, promosionlar uygulamadan öncə 40 manat 52 qəpik, təxmini 24 manat. Bunu səbətə əlavə etdikdə, səbətə əlavə edirəm. Hansısa bir burada misal üçün bunu seçək, maksimum 4 GB olsun. Burada səbətə əlavə etdikdə səbətə get bölməsinə klik eləyirəm dostlar. İndi burada məndə fərqli məhsullar var. Bunları sileyim. Tək bir məhsul üzərindən göstərmək istəyirəm sizlərə. Baxın, promosiyon uygulamadan öncə 51 manat. Dostlar, burada qiymətləri fərqli göstərə bilir. Ona diqqət eləyin. Çünki bəzən çox məhsul səbətə əlavə etdikdə bir məhsulun qiymətini daha sizə ucuz verə bilər. Amma mən məsəl üçün burada tək bir şəkildə aldıqda, baxın, bu məhsulun 51 manat qiyməti var dostlar. Baxın, promosyonlar uygulamadan öncə 51 manat qiyməti var, təxmini 31 manat. Sizə 20-25 manat dəyərində kupondan istifadə edir, yəni sizə endirim verir dostlar.
Bu şəkildə 20% kuponu aktiv eləyərək məhsulların qiymətini endirimə sala bilərsiniz dostlar. Fərqli məhsul da əlavə eləyə bilərsiniz. Dostlar, videomuz bu qədər idi. Qeyd edeyim ki, Temudan necə kredi iadəsi ilə 95 manat balansıma qaytardım. O videonu da izləməmisinizsə, məsləhət görürəm ki, onu da izləyə bilərsiniz. Fərqli kampaniyalar haqqında videolar çəkmişik. Temudan qeydiyyat olsun, istər Temu haqqında, Temu Farmlat və pulsuz hədiyyələr necə almaq olar, 4 ədəd pulsuz hədiyyəni necə aktiv etmək olar. Bunlar haqqında fərqli videolarımız var dostlar. Onları da tövsiyə edirəm, izləyə bilərsiniz. Təbii ki, şəxsi fikrinizdir burada. Hansısa məhsulu alın deyə sizə tövsiyə etmirik. Yəni şəxsi fikirlərimizi paylaşırıq dostlar. Təqdim etdiyi Fikirli kanalı.